Çinin paytaxtı Pekində koronavirusa yoluxma hallarının artması ilə əlaqədar avqust ayı üçün nəzərdə tutulmuş bütün sərgilər və digər kütləvi tədbirlər təxirə salınıb. Bu barədə Pekin şəhər rəhbərliyi qərar qəbul edib, paytaxtın havalimanları, dəmiryol vağzallarına infeksiyanın yayılmasının qarşısının alınması məqsədi ilə nəzarət tədbirlərini gücləndirmək tapşırılıb. Epidemioloji vəziyyətlə əlaqədar avqustun 14-21-də planlaşdırılan 11-ci Pekin Beynəlxalq Kino Festivalı da təxirə salınıb.